Uzun müddətdir ki, Fransa Cənubi Qafqaz regionunu gərginlikdə saxlayır. Bundan da rəsmi Paris regionda riyakar mövqe sərgiləyir. Hələ BMT-nin iqlim dəyişikliyi üzrə çərçivə konvensiyasının tərəflər konfransının 29-cu sessiyasına start verilməmişdən öncə Fransa və onunla həmrəng olan dövlətlər təxribat maşınını işə salmışdı. COP29-u boykot etməyə hesablanan çağırışların bir məqsədi vardı. Azərbaycanın ev sahibliyinə kölgə salmaq cəhdi. Halbuki COP29 prezidentlərin və ya dövlət başçılarının tədbiri deyil. COP29 bütün dünyanın tədbiridir. O cümlədən ekologiya ilə, planetin gələcəyi ilə maraqlanan və ciddi narahatlıq keçirən bütün qüvvələrin, siyasi qüvvələrin, iqtisadi güc vahidlərinin, eləcə də vətəndaş cəmiyyəti təsisatlarının tədbiridir. Bütün bu baş verənlər rəsmi Parisin ölkəmizlə bağlı mənfur planlarının sadəcə bir nümunəsidir. Əslində isə məsələ daha dərindir. Fransa prezidenti Emmanuel Macronun məqsəd və məramı başqadır. Cənubi Qafqaza soxulmaq, Ermənistan vasitəsilə bölgədə gərginlik yaratmaq. Bütün bunların fonunda yaranan mənzərə ürəkaçan deyil. Çünki yaranan gərginlik Fransa-Azərbaycan münasibətlərinə təsirsiz ötüşmür. Fransanın ölkəmizlə bağlı qərəzli qətnaməsi növbəti dəfə rəsmi Parisin iç üzünü ortaya qoyub. Məsələyə Azərbaycan Xarici İşlər Nazirliyi dərhal reaksiya verib. Fransanın Azərbaycandakı səfri An Buayon noyabrın 20-sində Xarici İşlər Nazirliyinə çağırılıb. Görüş zamanı BMT-nin iqlim dəyişmələri üzrə çərçivə konvensiyasının tərəflər konfransının 29-cu sessiyası ərəfəsində və sessiya zamanı Fransanın Azərbaycan sədrliyinin hədəf alınmasına etiraz bildirilib. Bir sözlə, Fransanın iqlim dəyişmələri ilə mübarizə sahəsində qlobal səylərimizə qarşı çevrilmiş qətnaməsi bu dəfə də həqiqət əks etdirmir və qətnamənin qəbulu yol verilməzdir.